İsmail Bey, bütün bayramımızı təbrik edirəm. Çok sağ olun. Mən də sizin və bütün xalqımızın bayramını təbrik edirəm. İsmail Bey, bir dənə sualıma cavab verin. Mənə elə gəlir ki, könüllülərdənsiniz. Bəli, bəli, elədir. Bugünkü tədbirdə, bu gözəl tədbirdə, qala divarları altındakı bayram konsertində iştirakınız nədən ibarətdir? Biz deməli xarici turistlərə həm tərcüməçilik edirik, həm də ki burada yerli əhalimizə, məsəl üçün bəzi yerlər var ki, ora giriş qadağandır, onlara xəbərdarlıq edirik. Yəni belədir, bundan ibarətdir bizim işimiz. Bəzən olur ki, məsəl üçün turistlər yaxınlaşır, bunu soruşur. Kabab yerləri var, dolma və yaxud da elə Novruzun öz tarixi, onlar haqqında məlumat veririk. Yəni yorucu olsa da bizim üçün əyləncəlidir, yəni istəmişik, gəlmişik. Yəni o cümlədən asayişi qoruyursunuz. Bəli, bəli, asayişi qoruyuruq, polisə kömək edirik. Yəni bunlardan ibarət işimiz. Öz bayramınızı da biraz ətraflı danış. Özüm turizm universitetində oxuyuram, 4-cü kursda oxuyuram. Deməli bu günə kimi hardasa 15-dən çox könüllülükdə iştirak etmişəm. Daha doğrusu 2-ci kursun sonuna qədər könüllü olaraq, 2-ci kursdan sonra isə ancaq Turizm Nazirliyi və yaxud da digər təşkilatlarla ödənişli olaraq iştirak etmişəm. İndi özümdə də məsəl üçün biz adımız könüllü getsə də burada ödəniş verilir bizə günlük. Həm yemək pulu, həm də əziyyətimizin qarşılığı olaraq 15 manat, 20 manat dəyərində bir pul verilir. İngilis, rus dilim bilirəm, İngilis sınav sertifikatım var. Demək olar ki, universitetə daxil olandan sonra, hətta ondan da qabaq, ölkədə bütün beynəlxalq səviyyəli tədbirlərdə iştirak eləmişəm. Avropa oyunlarıdır, UNESCO-dur, ISESCO-dur, BMT Alyans konferansıdır və s. Və bundan sonra da inşallah İslam oyunlarında Qlobal Mədəniyyət Forumunda iştirak edəcəm. Yəni, öz fəaliyyətimi davam etdirmək istəyirəm. Qismət olar tərcüməçi və yaxud da qid olaraq işləyirəm. Hələ ki, bunun haqqında bir fikrim yoxdur. Bəs magistratura? Magistratura açığı Azərbaycanda fikirləşmirəm. Yəni bizim sahədə, turizm sahəsində daha çox istəyirəm ya İtaliya, ya İspanya, belə ölkələrdə magistraturamı, təhsilimi alım və ondan sonra qayıtmaq istəyirəm ölkəmə. Yəni mən ölkədən qaçmaq istəmirəm. Qayıdıb ölkəmə bacara bildiyim qədər maksimum səviyyədə xeyir vermək istəyirəm. İxtisaslı kadr yetiştirməyinə kömək eləmək istəyirəm. Bu qədər, yəni bunlar da əsas məqsədlərdir. Çox sağ ol İsmail. Təşəkkür edirəm. Sənə uğurlar. Çox sağ olun. Bayramındır mübarək. Sağ olun. Təyinə bilir. Thank you.
yaşlayaq da bu gözəl balaları. Maşallah olsun. Yağış yağmır elə. Allah öz ruzu bərəkətini üzərimizə indirir. Yağır? Hə, yağışı yağmağına baxmayaraq konsertimiz hələ davam eləyir. Çətirlərinizi hazırlayın. Əminəm ki, əyninizi də qalın giyinmişsiniz, soyuq olmayacaq. Bizə soyuq olmur. Əsas odur, ürəklər isti olsun. Əsəyə yetirli dan yeri. Könül açan bahar gəlir. Bənövşə yan darateli. Durna qatar qatar gəlir. Elimizə bahar gəlir. Elimizə bahar gəlir. Novruz bayramlarımızın ən əzizidir. Əcdadlarımızın bizə töhvəsidir. Qədim zamanlardan bəri bu bayramı sevən və həmişə uca tutan elə Azərbaycan xalqıdır. Bu sözler Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevə məxsusdur. Ölkə prezidentimiz həmişə bu bayrama xüsusi önəm verib, diqqət və qayğısını göstərmişdi. Beləliklə sizlərin qarşısında çıxış etmək üçün səhnəyə dəvət edirik gənc müğənni Azeristar yarışmasının qalibi Elşən Osmanov. Bayramınız mübarək əziz dostlar, hepiniz ürəkdən təbrik edirəm. Ruzu bərəkətimiz bol olsun, güzel musiqilərimiz səslənir. İkimiz bilə bilə, nədən bilə qalxdıq sevilə, göz yaşımız dönüb sevilə, indi qulam nə səndə deyilə, hər ikimiz bilə bilə, nədən bilə qalxdıq sevilə, göz yaşımız dönüb sevilə, indi qulam nə səndə deyilə. Güneylerde belenerdik, kuzeylerde eğlenerdik, mehmetle dinlenerdik, indik mahne sende dinlenerdik. Güneylerde belenerdik, kuzeylerde eğlenerdik, mehmetle dinlenerdik. İndi günah ne sendedir ne bende, İndi günah ne sendedir ne bende. Aydanarı sudan doğru, hepimiz bir evin nuru. Hem yaşandı hem de kuru, indi günah ne sendedir ne bende. Aydanarı sudan doğru, hepimiz bir evin nuru. Hem yaşandı hem de kuru, indi günah ne sendedir ne bende. Güneylerde nelenerdik, kuzeylerde eğlenerdik, mehmetle dinlenerdik, indi günah ne sendedir ne bende. Güneylerde nelenerdik, kuzeylerde eğlenerdik, mehmetle dinlenerdik, indi günah ne sendedir ne bende. İndi günah ne sende dinleme. Thank you.
geçmedik düzeylerde eğlenerdik mehmetle dinlenerdik bin bir kulah ne sendedir ne bende cümleylerde beğenerdik düzeylerde eğlenerdik mehmetle dinlenerdik İndi günah ne sendedir ne bende İndi günah ne sendedir ne bende Ay maşallah devam edir elçenleriniz var olsun Növbəti musiqimizə səslənir sizin üçün Maşallah rəqs edən qonaqlarımız dostlarımız da var Bəli, hə, yağışın yağmasına baxmayaraq qonaqlar dostlar hamı buradadır Rəqs edən qonaqlar dostlar da var. Hər kəs rəqsə dəvət edirik. Həsrət ilə baxma gülüm güləsən Yanaqlara dudaq incə uzaqdır Həsrət ilə baxma gülüm güləsən Yanaqlara dudaq incə uzaqdır Sən gərək dişadlanasan güləsən Sən gərək dişadlanasan güləsən Çünki kədər qüssə səndən uzaqdır Çünki kədər qüssə səndən uzaqdır Güzel yoksa danışmağa göz eyle Doğrudan da düşmez beler göz ele Vurulmadım her boyalı göz ele Vurulmadım her boyalı göz ele Yar yanımda alnım açır uzandı Yar yanımda alnım açır uzandı Gəmzən oxum, bağın başın yaralar Xoşdur mənə savurduğunu yaralar Gəmzən oxum, bağın başın yaralar Xoşdur mənə savurduğunu yaralar Demişlər ki, yar qarasın yaralar Demişlər ki, yar qadasın yaralar Deməmişlər ki, sən məndən uzaqdır Deməmişlər ki, sən məndən uzaqdır Danışmağa göz eyle Doğrudan da düşmez bile göz ele Vurulmadım her boyalı göz ele Vurulmadım her boyalı göz ele Yar yanında alnım açır uzaktır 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 Bravo! Yoksa danışmağa göz eyle Doğrudan da düşmez bile göz ele Ay vurulmadım her boyalı göz ele Vurulmadım her boyalı göz ele Yar yanında alnım açır uzandı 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 Təşəkkür edirəm hər biz bir daha bayram münasibədə əl və zürədən təbrik edirəm gözəl aparıcılarımız Füsadə xanım və Çox sağ olun Elşən, təşəkkür edirəm. Əziz qonaqlar, bilirəm yağış yağır, islanmısınız. Amma valideynlərdən çox xahiş edirəm, rica edirəm ki, uşaqları çox qabağa bıraxmayın, burada naqillər keçir. Toksad vurar, sonra niyə qan qaraçılıq olsun bayram günü? 2009-cu il sentyabr ayının 30-unda Novruz UNESCO tərəfindən qeyri-maddi mədəni irs siyahısına daxil edilmişdi. 23 fevral 2010-cu ildə isə BMT Baş Assambleyasının 64-cü sesiyasının iclasında mart ayının 21-i Beynəlxalq Novruz günü qeyd olunub. Elə isə indi səhniyə dəvət edəcəyimiz müğənni gəlir yoxsa rəqsdir?
İsmaillı rayonundan gəliblər üzü bizə tərəf. İsmaillı rayonu Hapıt Folklor qrupu gəlir. Qarşılayın. Alqışlar. Göstersen bu dünyanın o başına köşeye ay gözümün karası ay kalbimin parası ay derdimin çarası daha ne isteyirsen ay gözümün karası ay kalbimin parası ay derdimin çarası daha ne isteyirsen daha ne isteyirsen
daha ne isteyirsen, daha ne isteyirsen, daha ne isteyirsen. Yaran, don diyersen koran, don diyersen şeyh olur, kibriyle koran. Ay gözümün parası, ay kalbimin parası, ay derdimin çarası, daha ne isteyirsen. Gözümün karası, ay kalbimin parası, ay derdimin çarası, daha ne isteyirsen, daha ne isteyirsen, daha ne isteyirsen, daha ne isteyirsen, daha ne isteyirsen. Ay gözümün karası, ay kalbimin parası, ay derdimin çarası, daha ne isteyirsen. Ay gözümün karası, ay kalbimin parası, ay derdimin çarası, daha ne isteyirsen. Daha ne isteyirsen, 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 daha ne isteyirsen. Azerbaycan gözlerinin karası, Azerbaycan hayatımın belası. Ben neyim ki layık olsun resmine, ey vatanım anaların anası. Azerbaycan anaların anası, bir anasam ben de sevdam, bir yolaksam sana yaram, bir nermesem ben de her zaman. Thank you.
parası. Azerbaycan'ımızı ne diyeyim ki ayıp olsun resmen. Ey vatanın anaları anası, Azerbaycan'ın anası. Bir ara sen bende sana bu kadar, bir ara sen sana yarkana. Bir nağme sen benden her an her zaman, o nağmeye mutlak dudağım. Kurtlarımı giyilemeyime, kül arası akıdan akşamıma. Kazanını melhem edip gömerem gönem. Ey vatanım değen olsa gönlüne, azatlığın sedası, şehirlerin ölmezliğin nidası. Azerbaycan galibiyet dünyası, ikinciliğin sarsılmayan davası. Azerbaycan'ın anası, bir anasın benden sana bu kadar. Bir budaksan sana yakalan, bir nağme sen bende her an her zaman. O nağmeye rütbaz dudağım. Korkarını dinlemeyime, kül ağzı akıdanam köylüme. Kazarini merhem edip gelen gelen. Doyunca çarpışıp kasırgalarla, göyde kartal kimi yorulum ben de. Sonra koşa yatıp dostum baharla, baş başa dincelim bir göy çemende. Qoy bu bayram günü, günü gündən çiçeklenen ölkəmiz əmin amanlıq, sülh ruhsu bərəqət gətirsin. İndi isə səhnəyə dəvət olunur. İsmayıllı rayon Lahıç folklor qrupu, alqışlarınızla qarşılayın. Bu çok hoş bir şey.
De. Ruhumu bereketli olsun inşallah. Güzel bir alkışlarımız gelsin kaydan. Yeah.
gəlib gələsinəm çəkürü Tava qaçdın çəkir məsləyə səni Mahmuz gəlib gələsinəm çəkürü Tava qaçdın çəkir məsləyə səni Axuda var razı bir an vəqayı Rüzi mənə var evlər qayı Thank you.
Ay maşallah, oynayanlara bakın. Darıxmayın, yine oynayacaksınız. Kardeş, sen Rusya'dan gelmişsin, ha? Ha? Rus'a okşuyorsan. Bahar, isteyelim sen baştan binadan. En güzel kızısan təbiyyətin. Xoşbəxt yaranmışsan, xoşbəxt anadan. Gözüsən, odusan, şehrin, sənətin. En güzel kızısan sen təbiyyətin. Ve gürültülü, enerjili alkışlarınızla karşılayın. Müğənni Fərhad Xəlif gəlir. Karşılayın. İki dənə. Bayramımız mübarək olsun hamımızın. Bir özümüz özümüzü alkışlayın ama ürəkdən. Çok sağ ol mənim əziz xalqım. Və sizler için güzel bir mahnı gəlir. Məhz sevənlər için dəli divanə gəlir. Bir daha mübarek olsun. Dörd ünsürdən su, od, külək və torpaqdan yaranıb. Hər il 4 çərşənbə Novruzdan günün bərabərləşməsindən əvvəl qeyd olunur. Aşıqlar da ab ateş, xak bağdan yarandım deyiblər vücud namələrində. Yəni su, od, torpaq və yerə bağlıdır insan. Birinci çərşənbə su çərşənbəsi adlanır. Yəni bahara doğulu çayların azacıq buz bağlayan yerləri əliyib çaya tökülür. Torpaq yavaş-yavaş islanmağa başlayır. Qızlar bulaqlardan sərin, şirin su gətirərdilər. Evin ətrafına çiriyərdilər, üzlərini yuardılar. Elə isə indi səhnəyə buyuracaq müğənnimiz. ATV kanalında yayımlanan Naneli verilişindən yaxşı tanıyırsınız o insanı. Hamınızın sevimlisidir. Onun ifalarını əminəm ki, sevərək dinləyirsiniz. Tural Ağayev gəlir. Qarşılayın. Thank you.
Təbrik edirik bir daha bayramımızı. Neçə belə gözəl bayramları çıxasınız inşallah. Təşəkkür edirik. Alqışlayın da. Bir gözəl alqışlayın. Sabah gəlməz bir də. Novruz bayramının bütün çərşənbələrini bilirsiniz hansılardır? Yoxsa biz deyək. Bilirsiniz? Onda deyin. Novruz bayramının ikinci çərşənbəsi hansı çərşənbədir? Ot çərşənbəsidir. Günəş yavaş-yavaş torpağı qızdırır. İstəyirsiniz? Oynamaq istəyirsiniz? Ay Rus bala, sən bayaqdan oynayırsan ha. İndi isə səhnəyə gəlir Şirvan Folklor Qrupu. Bədi rəhbər, əməkdar mədəniyyət işçisi Rəhman Rasimoğlu. Qarşılayın. Əkbər də Azi gəlir. Thank you.
olması. Olsun. Devam edelim. Buyurun.